Salam, hamınızı hoş gördük. Kanalımızı izleyen bütün izleyicilərə öz təşəkkürümüzü bildiririk. Bugün mətbəximdə yemək hazırlamıram, faydalı məsləhətdir. Yəni, hər mətbəxdə rast gəldiyimiz bir hal var ki, tavalar yanır, sobada yağlı yeməklər, qrillər, bişmələr, kebablar hazırlayırıq, tava yanır, soba çirklənir və bu vaxtda ev xanımına bir çox iş çıxır. Düzdür, marketlərdə çoxdur təmizləyici vasitələr. Bir qədər kimyəvidirlər, həm əllərimiz xarab olur, həm qab-qaşqa ziyan olur ki, bəzən təmiz yuyulmur. Bu da orqanizmə ziyanlıdır. Mən indi evdə olan vasitələrdən istifadə edirəm, təbii vasitələrdən. Qablarda yağın çıxarılması, yanmış yapışqan yağları. Əsasən sobada balıq bişirəndə bitki yağı ilə hazırlayırıq. Balığın suyu, bitki yağı qaynayıb yanır və yapışqan bir hal alır. Tavanı sürtürük, bəzi evdar xanımlar, xüsusən də gənc xanımlar dəmir sürtgəclərlə tavaları sürtürlər, sobanın listini cızılır. İndiki tavaların listi də hamısı teflondur, bir balaca cızıq olan kimi paslanır, xərəb olur. Nə edirik? Bugün mən sobada bişirilən balıq yağını, yanmış yağ ləkəsini evdə olan vasitələrdən istifadə eləməklə təmizləyəcəyəm. Gördüyünüz kimi 72%-li sabundur, soda, uksus. Uksus yoxdursa onu limon turşusu ilə də, yəni limonlu kislata ilə əvəz eləmək olar və evdə istifadə etdiyiniz qab yuyan şampun, yəni qab yuyan maye deyək, bundan istifadə eləyəcəyəm. Bir çay qaşığı sobanın listinə soda səpirəm. Biraz sabun rəndəliyirik. Paltar yuyan sabunlar, yəni bu paltar sabunu deyirik, el arasında 72% adlandırırıq. Bunların çox gözəl ləkə çıxarma qabiliyyəti var. Yanmış tavalardan, alüminium qalın tavalardan çox yaxşı yanmış ərpi də çıxardır. Bir çay qaşığı uksus əlavə edirəm və biraz da qab şampunu. Qaynar su tökürəm tavaya. 10-15 dəqiqə saxlayıram. Əgər yanmış yağ çox yanıbsa, yəni yanıqlar bir qədər də dərindirsə və yapışqan hal alıbsa, bir qədər 2-3 dəqiqə sobada qaynada da bilərsiniz bunu. 5-10 dəqiqə keçdikdən sonra tavanı süngər vasitəsilə sürtürük. Yəni dəmir setkadan istifadə eləmədən yağlar çıxır. Tavanı suyun altında yuyuruq və tərtəmiz artıq yağ ləkləri yoxdur. Yanmış yapışqan yağ ləkindən tava tərtəmiz təmizlənir. Tavanı silib quruluyuruq. Gördüyünüz kimi yağlardan tərtəmiz təmizləndi. Əminəm ki, siz də öz mətbəxinizdə bu məsləhətdən istifadə edəcəksiniz. Bugünlük bu qədər. Videonu bəyəndinizsə, like edin, kanalı izləməyi unutmayın. Sağ olun.